Gecənin qaranlığı mövzusu yaxın məna sayılmır, örtülmək mənası yaxındır. Necə? Alimlər təfsirlərində belə deyir, insan ağlı onu dərk eləməkdən üstün olub, örtülüb. Elə bir, belə deyir də, cənnətdə olan o vəd verilən nimətləri dərk eləməklə şəxsin arasında bir nə var? Pərdə var. O baxımdan elə bir cənnət kəlməsi yozulur. Amma indi ərəbdən soruşsun ki, cənnətin mənası nədir? Deyəcək, bax. Bəli, Quranda da var. Əl-Kəhf surəsində Allah Taala buyurur ki, o iki kişinin misalını yadvasa, insanlara xatırlat, biz onlara cənnətan, iki cənnət vermişdik. Və hər cənnətə də üzüm, belə deyək, ağacları və digər meyvə ağacları hər tərəfindən çaylar axırdı filan. Yəni, cənnət kəlməsi dildə bağ deməkdir. Hər bir meyvə ilə təchiz olunmuş bağa deyərlər cənnət. Amma əsl kökə qaydanda cənnət kəlməsini sətirdən götürülür. Sətir, yəni pərdə və hicab deməkdir. Yəni, alimlər də deyir ki, həqiqi Allahın vəd verdiyi o əbədi cənnəti dərk eləmək nədir? Mümkün deyil. Onun dərki ilə insanın arasında bir pərdə var. Onu ancaq ora düşən fəhm eləyə biləcək ki, cənnət nədir? O vaxtı da o pərdələr hamısı götürüləcək. Sonra...